Salam uşaqlar. Bu günləri sizinlə sual cümlələri haqqında testlərə baxacağıq. Birinci sualdan başlayaq. Birinci sualda deməli, ümumiyyətlə bilirsiniz ki, sual cümləsinin 4 növü var. Ümumi, xüsusi, alternativ seçmə, yəni daha doğrusu ayrıcı bunlar. Və ümumi sual cümləsi bütöv cümləyə verilən sualdır. Yəni buna yes no questions da deyirik. Xüsusi sual cümləsində isə tək-tək cümlə üzvlərinə sual verilir. İndi baxaq və mütləq sual cümləsində ardıcıllığa fikir verməlisiniz. Əgər belə deyək, sual biz veririk, məsəl üçün tutaq tamamlığa sual veririksə, birinci sual sözü, sonra köməkçi feil, mübtəda və əsas feil gəlməlidir. Yəni bu ardıcıllığa fikir verirsiniz. Köməkçi feil və əsas feil yan-yana gələ bilməz və yaxud köməkçi feil işlənməsə də yanlış olacaq. Gəlin test üzərində baxaq. Yəni onda daha rahat anlayarsınız. Deməli, birinci suala baxırıq. Birinci sualda düzgün variantı istəyir. Ümumiyyətlə V-dən sonra bitmiş zaman gəlməyəcək. Ona görə A variantını çıxdıq. Deməli, ikinci variant, B variantına baxıram. Mən bayaq dedim ki, sizə köməkçi feil, yəni did ilə əsas feil here yan-yana işlənə bilməz. Yəni mübtəda bunların arasında işlənməli idi. Ona görə B variantı yanlışdır. C qalsın. C doğrudur. Çünki when sual sözü, sonra köməkçi feil, sonra mübtəda, sonra isə əsas feil ardıcıllığı var. D variantı yanlışdır. Çünki bizim mübtədamız buradadır. Bunlar bütöv feili, yəni qabağa keçirdə bilər. Amma biz köməkçi hədi əvvələ keçirtməliyik. Heard qalmalı idi you-dan sonra. Y variantında yanlış odur ki, did ilə sual verilib, amma heard sadə formaya qayıtmayıb. Çünki biz did ilə sual verəndə feil sadə formaya qayıtmalı idi. C variantında olduğu kimi. Ona görə Y variantı da yanlışdır. Keçdik ikinci suala. İkinci sualda baxırıq ki, bura deməli ardıcıllıq, köməkçi feil, mübtəda, əsas feil, sonra cümlənin sonunda söz önü var, from. Ümumiyyətlə cümlənin sonunda söz önü varsa, who ola bilər, what ola bilər, where ola bilər. İndi baxaq, biz bu ehtimal V-ni götürəcəyik, amma yerinə qoyaq, tərcüməyə baxaq. Where did you order the birthday presents from? Bəli, burada bizim doğru cavabımız C-dir. What kind of olmaz, ondan sonra isim gəlməli idi. Who's-dan sonra isim gəlməli idi. When və why isə tərcüməcə, mənaca uyğun gəlmədiyi üçün A və B variantını çıxırıq. Həm də ki, from olanda, yəni bu cümləni belə yadda saxlaya bilərsiniz. Where-nin from-dan işlənməsini aşağı sinifdən öyrənmisinizdə. Where are you from? Məsələn, where-nin from-dan işlənməsini o cür yadda saxlaya bilərsiniz. Cümlənin sonunda from varsa, where ağlınızda qalsın. Amma what, who cümlənin sonunda sözünü olanda what və who da gələ bilər. O zaman əgər variantlarda what və who verilərsə, mütləq tərcüməyə baxın. Tərcümədən anlayacaqsınız ki, hansını qoymalısınız, seçməlisiniz. Üçüncü suala baxırıq. Üçüncü sualda how many. Biz bilirik ki, how many və how much. How many özündən sonra cəm isim, much isə sayıl mənasını gətirir. B variantını çıxaram çünki how much-dan sonra cəm gəlməz. Y variantını çıxaram çünki how much-dan sonra cəm gəlməz. A, C və D variantı arasında qaldıq. Deməli uşaqlar, sizə dedik ki, köməkçi, əgər cümləmizdə əsas feil varsa, tutaq ki, how many people. Ondan sonra əgər sual sözündən sonra, sual sözü daha doğrusu belə deyək də, sual sözümüz bizim özü mübtəda olarsa, özü mübtədadırsa, ondan sonra əsas feil olduğu kimi gəlməlidir. Keçmiş zamandadırsa, keçmiş zamanda qoyuruq birbaşa. Bitmişdədirsə, bitmişdə qoyuruq, indiki zamandadırsa, indiki zamanda qoyuruq. Yəni, bir də ora köməkçi feil gətirməyə ehtiyac qalmır. Feilin özünü qoyuruq, yəni ora. Yox, məsəl üçün, tamamlığa, zərfliyə falan sual verilirsə, o zaman artıq ardıcıllıq dediyimiz kimi köməkçi feil, mübtəda və əsas feil formasına gəlməlidir və köməkçi feillə əsas feil yan-yana işlənməli deyil. C-ni çıxıram, çünki köməkçi feillə əsas feil yan-yana verilibdir. Sonra D-ni də çıxaram.
Çünki didlə sual veribdisə, invited-in sonundakı idi düşməli idi. Ona görə D də yanlışdır. Y ilə B-ni də bildik ki, maçdan sonra cəm isim gəlməli deyil. Ona görə bizim doğru cavabımız olacaq A variantı. How many people were invited to yesterday's meeting? How many people burada nə qədər insan belə deyək də deyir dünənki iclasa dəvət edildi. Biz bunu mübtəda dalıyca gələni isə xəbər kimi götürəcəyik. Keçdik 4-cü suala. 4-cü suala baxaq. Deməli, baxırıq ki, nöqtələrdən sonra isim var. İsim varsa ola bilər whose, ola bilər what kind of, which. Yəni bunlar özündən sonra isim qəbul edir. How, when, why isə yox. Onlarda ardıcıllıq, yəni deyirəm, köməkçi fe'l, mübtəda və əsas fe'l ardıcıllığında getməlidir. Ona görə bizim doğru cavabımız olacaq 3, 5 və 6. Yəni Y variantı. Və keçirik 5-ci suala. Deməli 5-ci sualda baxırıq ki, A variantında who have been these dictionaries compiled by. Əgər bizim mübtədamız who olsaydı, o zaman who have been yox, who has been olardı. Bizim mübtədamız burada these dictionaries'dir. These dictionaries cəm isim olduğu üçün bəli, have olacaq. Amma biz deməmişik ki, bini də əvvələ keçirdə bilərik. Biz demişik have-i, has-i, had-i əvvələ keçirdə bilərik. Bin qalır öz yerində. Ona görə A variantı yanlış. B variantı who have these dictionaries B doğrudur. C variantı yanlışdır, çünki mübtəda these dictionaries'dir. Cəm isimdir və has-la sual verə bilmərik. D variantı yanlışdır. Çünki bizdə burada who-nu mübtəda kimi veriblər. Əgər who mübtədadırsa, üçüncü şəxsin təkində olmalıydı xəbər. Have yox, has compiled. Y variantında isə bayaq dediyim kimi köməkçi fe'l və əsas fe'l yan-yana işlənməməlidir. Ona görə bizim doğru cavabımız olacaq B variantı. 6-cı suala baxırıq. 6-cı sualda deyək ki, we have to learn this poem by heart. Biz bu şeiri əzbər öyrənməliyik. Elədir. Yəni, baxırıq ki, burada have to var. Have to modal fe'lidir və özü sualını yarada bilmir. Yəni, onun sualını biz do ilə düzəldirik. Cümləmiz təsdiqdədirsə, altda verilən cümlədə təsdiqdə, cümlə inkar olsaydı, altda verilən cümlə də inkarda olmalıydı. Cavab yəni inkarda olmalıydı. İndi təsdiq olduğu üçün biz inkar götürə bilmək, onsuz da inkar da yoxdur variantlarda, amma yadınızda saxlayın, təsdiqə təsdiq, inkara inkarla götürürük. İnkar, təsdiq, inkar o zaman götürərik ki, cümlə ayrıcı sual olsun, tag questions, digər adı disjunctive questions. Deməli, əgər cümləmiz vergüllə ayrılsaydı, bir cümlənin içərisində vergülə qədər inkar, vergüldən sonra təsdiq olmalıydı. Vergülə qədər təsdiq etsə, vergüldən sonra inkar olmalıydı. Amma bu tip cümlələrdə təsdiq olduğu üçün təsdiqlə də cavab veririk. Have to-ya da do ilə sual veririk. Biz have-in özünü götürə bilmərik. Did ümumiyyətlə uyğun deyil, keçmiş zaman və burada we bizdən söhbət gedir, you-nu çıxdıq. Doğru cavabımız olur B variantı. 7-ci suala baxıram. Bax, bayaq dediyim kimi, yuxarıda deməli, uşaqlar dedik ki, burada cümlə təsdiqdədirsə, cavabı təsdiqdə, inkardadırsa, cavabı inkarda verəcəyik. Və dediyim tag questions budur, cümlə vergülə qədər təsdiqsə, vergüldən sonra inkar, vergülə qədər inkarsa, vergüldən sonra təsdiq olacaq. Deməli, biz baxırıq ki, vergülə qədər təsdiqdədir. Deməli, biz bu tərəfi inkarda götürməliyik. A-nı çıxırıq və digər variantlara baxırıq. Mən to be-nin formalarını burada verə bilmərəm. Çünki cümlənin bu hissəsində, birinci hissəsində to be-nin forması yoxdur onsuz. Yəni, bizim əsas fe'limiz var, tastes var. Ona görə B və D variantını çıxıram. Söhbət nədən gedir? This meal-dən, bu yeməkdən. Təkdə olduğu üçün they götürə bilmərəm. Ona görə doğru cavabımız olacaq C variantı. Deməli, uşaqlar, 8-ci suala baxırıq. A variantını çıxırıq. Çünki does köməkçi fe'l, serve əsas fe'l yan-yana işlənməz. B variantını çıxıram.
Who serve yox. Əgər who mübtədadırsa, serve yox, serves olmalıydı. Yəni S üçün şəxsin təkində. Ona görə B-ni çıxıram. C variantı doğrudur. İndi dediyim kimi who mübtəda, serves arxasıca gəlib əsas fe'l və üçüncü şəxsin təkindədir. D variantını çıxıram, çünki köməkçi fe'linin əsas fe'linin yanına gəlib. Y variantını çıxıram. Who mübtədadırsa əgər, have served yox, has served olardı da. Ona görə C variantı. 9-a baxırıq. How long ago? A variantını çıxarım. Çünki burada mübtəda verib, dalıyca əsas fe'l verib. Amma bizim burada köməkçi fe'limiz olmalıydı. Did they come olmalıydı, amma verilməyib. Ona görə A yanlışdır. B variantını çıxaram, çünki did ilə come köməkçi fe'llə əsas fe'l yan-yana işlənməz. Və Y variantında da eyni formada köməkçi fe'llə əsas fe'l yan-yana işlənib. Olmaz. Və C-ni də çıxaram, çünki did ilə sual verib, amma came, come-a çevrilməyib. Sadə formaya çevrilməli idi və bizim doğru cavabımız olur D variantı. 10-cu suala baxırıq. 10-cu sualda köməkçi fe'limiz, daha doğrusu sual sözümüz verilib. Mübtəda əsas fe'l, amma köməkçi fe'l burada verilməyibdir. Burada köməkçi fe'limiz, yəni will əvvəldə olmalıydı, publish yerində. O-ya will you publish olmalıydı. Belə doğru cavabımız B-dir. C variantı yanlışdır, çünki published əsas fe'l id-dən görürük ki, bu keçmiş zamandadır. Burada did verilməli idi, amma did verilməyib. Ona görə C yanlışdır. D də yanlışdır, çünki didi verib, amma fe'li sadə formaya çevirməyib. Yəni idi düşməli idi. Y variantında da köməkçi fe'llə əsas fe'l yan-yana verib, bu ümumiyyətlə səhvdir. Yəni ümumiyyətlə testlərdə köməkçi fe'llə əsas fe'li sual cümləsində yan-yana görürsünüzsə də, bilin ki, yanlışdır. Köməkçi fe'llə əsas fe'l yan-yana işlənə bilməz. Köməkçi fe'l çünki sual düzəltmək üçün burada işlənir. Sual düzəldərkən də harada gəlməlidir? Əvvəl, mübtədadan əvvəl, amma işlənməyib. 11. How many flowers? Deməli, maçdan sonra bayaq dediyimiz kimi cəm gələ bilməz. İki variantımız getdi, B və Y getdi. How many flowers? Baxırıq. Bizim mübtədamız pooldur. The pool surrounded by. Deməli, pool təkdə olduğu üçün R götürə bilmərik. C variantı ona görə yanlışdır. Və is sual cümləsidir. Is əvvələ keçməli idi. Amma keçmədiyi üçün D variantı yanlışdır. Doğru cavabımız olacaq A variantı. 12-ci suala baxırıq. Bayaq yuxarıda izah elədiyim ayrıcı sualdandır. Deməli, vergülə qədər təsdiq, vergüldən sonra inkar. Deməli, bura təsdiq olduğu üçün buranı biz inkar götürəcəyik. Baxıram cümlədə was var. Artıq to be-nin özü varsa, was varsa, ilk cavabda da was-la bir cavab axtaracağıq. To be-nin keçmiş zaman forması ilə bir cavab axtarırıq. Isn't, aren't bunlar to be-nin indiki zaman forması. Zamanı dəyişə bilmərik. Do, does-a ehtiyac yoxdur, çünki cümlədə əsas fe'l yoxdur. Ona görə doğru cavabımız olacaq Y. 13-ə baxıram. Deməli, burada didlə sual verib. Cümləmiz keçmiş zamandadır. Didlə sual veribsə, cavabı was ilə verə bilmərik. 3 variantımız belə getdi. A və B variantı arasında qalarkən, biz yes-lə cavab veririksə, bura təsdiqdə, no ilə cavab veririksə, bura inkarda olmalıydı. Amma bura inkarda verilməyib. Ona görə A variantı da yanlışdır və doğru cavabımız olur B variantı. Yəni fikir verirsinizsə, bu testlərdə heç tərcümə eləməyə belə ehtiyac yoxdur. Rahatlıqla qayda ilə işləmək olur. Yəni suallardan biri bu olur. Məsəl üçün imtahana düşən suallardan biri məsəl üçün budursa əgər, bunu rahatlıqla işləyə bilərsiniz. Sadəcə qaydanı qəşəng öyrənib, çoxlu test işləyib, yəni testlərdə tətbiq eləsəz, sizə də rahat olacaq. Deməli, A variantına baxıram. Where will be these flowers? Mən bayaq da dediyim kimi, be olsun, bin olsun. Bunların yeri mübtədadan sonradır. Onlar əvvələ keçə bilməz. Will köməkçi fe'limiz bu keçə bilər. B variantına baxıram. Will keçməyib. Will burada işlənməli idi. B də səhvdir. C variantına baxıram. C doğrudur. Bizim doğru cavabımız C'dir. D variantına baxıram. Bini ümumiyyətlə səhvlikdir.
These flowers-ın arasına keçirdiblər qətiyyən. Ona görə D-də səhvdir. Və shall these flowers olmaz. Ümumiyyətlə shall qrammatikada artıq yoxdur, çıxardıblar. Əvvəl var idi. Olanda da, shall olanda da ancaq I-da və V-də işlətmək olurdu onu, I-la V-də. Amma artıq bütün şəxslərdə will işlənir. 15-ci suala baxaq. 15-ci sualda have you breakfast? Məsəl üçün, bu have breakfast birləşmədə ifadədir. Səhər yeməyi yemək, have breakfast. Biz onu heç vaxt have-i əvvələ keçirdə bilmərik. Burada do you have breakfast olmalı idi. Yəni have-i breakfast-ın yanından ayırmırıq. A variantı yanlışdır. Elə bilin ki, əsas feili götürüb qoyublar qabağa. Yəni belə düzgün cavab olmur. B variantı ona görə yanlışdır ki, didlə sual verib, have-ə çevirməyib. C variantındakı səhvə baxın, do və had ümumiyyətlə yanlış. D variantı doğrudur. Didlə sual verib, have breakfast, yəqin ki, bu keçmişdə yesterday var. Keçmişdə olan cümləni had olub bu. Did gəldiyi üçün had-i have-ə çeviriblər. Y variantı səhvdir, çünki does-la sual verilib, amma has-i have-ə çevirməyib. Ona görə doğru cavabdır. 16-cı suala baxıram. How long ago have they returned? Where you? B variantını çıxaq. Did you-dan əvvəldə işlənməli idi. Rahatlıqla görəcəyiniz didlə köməkçi fəal yan-yana işlənmir. How books olmaz. How many books olardı? Ona görə C variantını çıxıram. Who love olmaz. Who loves olardı. Who loves this kind of plants? Yəni D də yanlışdır. When did your... Doğru cavabımız Y variantıdır. A variantında çıxırıq. Çünki burada ego var. Keçmiş zaman göstəricisidir. Amma have bitmiş zaman. Have returned bitmiş zamandır. Doğru cavabımız olacaq Y variantı. 17-ci suala baxırıq. 17-ci sualda yenə bayaqki kimi. Baxın, yuxarıda cümləmiz təsdiqdədirsə, altda da təsdiqdə olmalıdır. Cümlə indiki bitmişdirsə, cavab da indiki bitmişlə verilməlidir. Didə, were ehtiyacımız yoxdur. Və təsdiq olduğu üçün B-ni də çıxıram, doğru cavabımız qalır A variantı. Yəni görürsünüz necə sayda cümlə təsdiqcə təsdiq olanları saxlayırıq və bitmiş zaman olduğu üçün bitmiş zamandan da cavab veririk. Çünki bitmiş zaman özü sualını düzəldir. 18-ci suala baxaq. Cümlənin sonunda söz önü gördük. Söz önü gələndə biz bilirik ki... Bir dəqiqə. Söz önü gələndə biz bilirik ki, who, what işlənə bilər. Burada bir variantımız var. D. Who. Yerinə qoyub mütləq tərcüməyə baxaq. Who did your sister go to the theater with? Bəli. Deyir ki, kim ilə sənin bacın teatra getdi. When işlənə bilməz, nə vaxt ilə deyə bilmərik. Whose özündən sonra isim istəyir. Why, niyə ilə kimi tərcümə olunur. Where, hara ilə. Yəni görürsünüz, mənnalar necə məntiqsiz çıxır. Ona görə D variantı olacaq. Kim ilə. 19-cu suala keçək. 19-cu sualda yadınızda saxlayın. Özündən sonra birbaşa feil, əsas feil gətirən who, what ola bilər. Yəni onlar mübtədə rolunda çıxış edə bilir deyə, mübtədə rolunda çıxış edən sual sözlərindən sonra əsas feil gəlir. Deməli, burada what var, yəni Y variantı olacaq cavabımız və biz onsuz da elə bir variant seçməliyik ki, birinci və ikinci cümləyə də uyğun gəlsin. Özündən sonra da ikinci tərəfdə isim var. What da həmçinin özündən sonra isim qəbul edir. O, belə deyək, who da olsaydı burada, who happened onu da deyə bilməzdik. Happened baş vermək deməkdir və who films da deyə bilməzdik. Ona görə bizim doğru cavabımız Y olacaq. How much ola bilməz. How much ümumiyyətlə cəm isimlə işlənməz. Yəni digər variantların heç biri mənaca uyğun deyil. Ona görə doğru cavabımız Y-dir. Həm də mənasız da, tərcüməsiz də. Yəni bilməlisiniz ki, what özündən sonra isimlə işlənir. Bəli, films isimdir. Özündən sonra gələ bilər. Və what happened, nə baş verdi? Burada what-la işlənir. Happened sözü. 20-yə baxırıq. How often do you visit the school that you graduated?
Deməli, how often nə qədər müddətdən bir? Əgər zaman zərfliyinə when-lə sual veririksə, cavabda dəqiq vaxtlar olmalıdır. Məsələn, dünən, sırağa gün, sabah, nə bilim, saat 5-də falan. Bunların sualı when, what time-la olur. Amma how often-la sual verilibsə, nə qədər müddətdən bir? How often? Məsəl üçün, once a year, ildə bir dəfə. Yesterday, since Monday, for 2 weeks, in 2 days. Bunların heç biri how often-a uyğun cavab deyil. Ona görə bizim doğru cavabımız olacaq Y variantı. Bu qədər uşaqlar.